Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Qarşıdakı dəqiqələrdə özün ifadə və media azadlığını müzakirə edəcəyik. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən Müşfiq Ələsgərli, xoş gəlmişsiniz. Təşəkkür. Jurnalistlərin Həmkarlar İttifaqının sədri və məndən solda əyləşən Əvəz Zeynallı, xoş gəlmişsiniz Əvəz bəy, Xural qəzetinin baş redaktoru. Müşfiq müəllim, son günlər gündəmi zəbt edən məsələlərdən biri də Lider televiziyasının jurnalisti Anar Həsənovun işdən çıxarılmasıydı və təbii ki, məlum hadisədən sonra siz bu prosesi necə qiymətləndirirsiniz? Kifayət qədər mürəkkəb bir məsələdir. Əlbəttə, jurnalistin işi sual verməkdir və Anar da sualını ifadə edib. Amma burada əslində, real vəziyyətlə sosial şəbəkələrdə yayılan informasiyalar arasında biz müəyyən fərqliliklər görürük. Və iki gündür ki, mənə müraciət eləmişdilər. Mən dedim ki, hadisə ətrafında fikir yürütməkdən ötürü burada adı keçən informasiyada adı hallanan şəxslərdən birinin açıqlaması verməsi lazımdır. Tutaq ki, sosial şəbəkələrdə iddia olunursa ki, Anar, deməli, Lavrova verdiyi suala görə işdən azad olunub. Ən azı Anarın özünü çıxıb məlumat verməsi, etiraf etməsi lazım ki, bu həqiqətən də hadisə baş verir və ona görə baş verir. Yaxud burada adı keçən tərəflərdən biri Lider televiziyasıdır və çox yaxşı olar ki, Lider televiziyanın məsul şəxslərindən biri açıqlama versin ki, nə baş verdiyi məsələsidir. Yaxud adı Amma keçən tərəflərdən biri... Yo, açıqlamanı mən oxumuşam. Açıqlamada deyir ki, mən Liderdə çalışmıram artıq. Amma nə baş verib? Müqavilə müddətimi başa çatıb, hadisə mi görə çıxarılıb? Yəni çalışmamanın səbəbi haqsız mı çıxarıblar, haqlı mı çıxarıb, razılaşır mı çıxmaqla, razılaşmır mı, müdafiə olunmaq istəyir mi, olunmaq istəmir mi? Yəni o açıqlamada hər hansı bir tərəfə yozun vermək və nəticə çıxartmaq açıq qeyri-mümkündür. Mən dəfələrlə oxudum açıqlamaları və bizim media qurumlarda çalışdılar arasında ki. Yəni bilirsiniz, burada informasiya məlum hadisə ilə bağlı adı keçənlərin hər bir tərəfdən belə deyək ki, suskunluq müşahidə olunduğu üçün və hədəf kimi burada Anar götürülürsə, Anarın özünün də belə suskunluq keçirməsi açığı bütün media ictimaiyyətini və bizi də belə deyək ki, fakt qarşısında qoyur. Və bir daha vurğulayıram ki, hadisə barədə real fikir yürütmək, bunun haqlı, haqsız olduğu barədə qənaətə gəlmək üçün ilk öncə Anarın özündən bir ətraflı açıqlamanın verilməsinə zərurət var ki və bundan sonra da məsələ, belə deyək ki, fikir yürütmək olar və prosesi də davam elətdirmək olar. Hələlik ki, biz bu məsələləri görmürük, ona görə də biraz məsələ hər kəs kimi mənim üçün də mürəkkəb olaraq qalır. Amma qaldı ki, məsələnin ikinci tərəfinə, yəni orada yayılan informasiyalarda kontekst həm də onun üzərində qurulur ki, Anar bu sualı verməliydi mi, verməməliydi mi, yaxud da ki, bu sual ümumiyyətlə yerində olur mu, olmuyor mu, bax bu məsələlər var. Orada da biz bu durumada iki aspektdən yanaşmaq mümkündür, burada da bir mənalı yoxdur. Bilirsiniz, jurnalistin işi sual vermək və cavab almaqdır. Və təbii ki, bu cür aktual məsələlər hər bir Azərbaycan vətəndaşı kimi Anar da maraqlandırır və bu suallar olmalıdır bizim hər birimizi düşünün. Amma burada sual ümumilikdə götürəndə biraz həm də ritorik xarakterlidir. Ritorik də ona görə ki, biz hər birimiz Rusiyanın Azərbaycandakı məsələlər, Azərbaycanda gedən münasibətlər və Dağlıq Qarabağ probleminə yanaşmasını da biz bilirik. Bu bir ilin, iki ilin məsələsi deyil, 25 ildir ki, biz bu prosesin içindəyik və hər bir Azərbaycan vətəndaşı kimi Anar da bilir. Burada məsələ ondadır ki, bilirsiniz, bu televiziyalarda və ümumiyyətlə KİV qurumları bu cür mötəbər tədbirlərə belə deyək ki, təmsilçi göndərirlərsə, əməkdaş göndərirlərsə, əvvəla Rusiya Xarici İşlər Nazirinin mətbuat konfransı sıradan bir tədbir deyil. Bura jurnalist düşürsə, burada bilirsiniz ki, öncədən akreditasiya məsələsi gedir. Ora, Anar özü də sıradan bir adam deyil, hamı da sədə bitirir. Mən məsələni ona gətirmək istəyirəm ki, yəni bura akreditasiya var. Təbii ki, onu ora akreditasiya etdirən təşkilat özü orada müəyyən hazırlıq işləri gedir. Təbii ki, burada veriləcək suallar da qabaqdan ölçülüb, biçilir və s. İndi biz bilmirik ki, bu verilən sual Anarın özmü təşəbbüsüdür, yoxsa redaksiya tərəfindən verilmiş təşəbbüsdür. Ola bilsin ki, redaksiya tərəfindən verilən sual başqadır, Anarın səsləndiyi sual başqadır. Bəlkə də elə problemin kökü bundadır. Yəni, biz bilmirik və bu cür hadisələrdə açığı bir həm o jurnalist etikasından çıxış elərə, həm bir mənəvi baxımdan yanaşsa məsələ burada. Belə deyək ki, bu cür yerlərdə eksprom hərəkətlərə yol vermək olmaz.
Burada en azı düşünüb taşınmaq. Burada həm belə deyək ki, vətəndaşı olduğunu təmsil etdiyin millətin, ölkənin tali yüklü məsələsi var. Həm təmsil etdiyin təşkilatın özünün məsələsi var. Və açığı mən üçün biraz qaranlıq qalır ki, bu cür məsələlərdə yəni təsadüfi davranışlar, ekspromt çıxışlar, ekspromt suallar nə dərəcədə mümkündür? Bax, bütün bunlara kimlərinsə aydınlıq gətirməsi lazımdır. Əgər həqiqətən də burada razılaşmadan, düşünmədən və ekspromt olaraq bu cür sual veribsə, təbii ki, burada müəyyən problemlərdən danışmalı. Bir daha deyirəm, yəni bunu bura göndərən təşkilat müəyyən bir missiya ilə göndərir, qabaqcadan hazırlıqlar gedir. Bu razılaşmış hərəkət etməlidir. Amma bütün bunlardan biz xəbərsizik. Bilmirik ki, bu bunun konkret özünün içindən gələn bir məsələdir. Redaksiya ilə razılaşmış məsələdir. Bax, bunlara aydınlıq gələndən sonra tərəflərdən bir aydınlıq gətirəndən sonra konkret fikir də yürütmək olar. Təşəkkür edirəm. Əvəz bəy, eyni suala suallar sizə müraciət edirik və həm də bir kiçik əlavə ilə ki, həmin məlum hadisəyə bir mənalı qarşılanmır və müxtəlif belə deyək də izahatlar verilir. Hətta anarın daha çox günahlandırılan tərəfi, daha çox şəxs onu günahlandırır ki, anar orada niyə bu sualı verdi və s. Siz necə düşünürsünüz? Sevən, təşəkkür edirəm. Əvvəlcə xahiş edirəm, biraz belə oturun ki, biz bir-birimizi görək də debat. Məsələn, istəyirəm Müşfiq müəllimin qərarına baxım. O bizim texniki şəraitimizin biraz aşağı olmağındandır. Hər halda debatdır, üz-üzə görməliyik. Çünki o mimikalarda çox şey yatır. Mən o mimikalarda o media azadlığının necə olduğunu görmüşəm, ona görə deyirəm. Mən də əslində sifət ifadəsi ilə deyilən fikir arasında həmişə uyğunluq olub. Ola bilər, amma mən nəyi demək istəyirəm? Demək istəyirəm ki, bu Anar Həsənov hadisəsi var, bu çox normal və çox sıradan bir söz azadlığı məsələsidir. Niyə belə müxtəlif reaksiyalar doğurdu? Birinci, ona görə bu belə reaksiya doğurdu ki, Anar Həsənov müstəqil medianı təmsil etmir. Məsələ yadınızdadır mı? Kim tərəfindən reaksiyanı deyirsiniz? Cəmiyyət tərəfindən yoxsa mətbuat tərəfindən? Deyəcəm, ona gəlir. Gənirə Ataşovanın Amerika Dövlət Katibinə sualı vardı. Gördünüz, nə boyda reaksiya doğurdu? Niyə doğurdu? Çünki Gənirə Ataşova ən azından ANS-i təmsil edir. Anar Həsənov lideri təmsil elədiyi üçün Anar Həsənov bu hadisəyə qədər də çox adam tanımırdı. Şəxsən mən bu hadisədən sonra Anarla maraqlandım. Onun çox savadlı, peşəkar, öz işini bilən, məsuliyyətli jurnalistikə aid olduğunu bundan sonra mən də bildim. Məsələ nədir? Anar Həsənov bir sual verib və Anar Həsənovun sualından sonra dünyanı idarə edən nəhəng bir dövlətin xarici işlər naziri özünü bərbad edib. Dövlətini də bərbad edib, dövlətinin xarici siyasətini də bərbad edib, Azərbaycan xalqının gözlərinin önündə açıb töküb ki, əslində siz dövlət deyilsiniz. Biz sizə əyalət kimi baxırıq, Dağlıq Qarabağda sizin daxili işiniz filan deyil. Bu tərəfdən baxanda Anar Həsənov çox uğurlu bir iş görür. Çox böyük bir iş görür. Kim deyir ki, Rusiyanın xarici işlər nazirinə sual vermək olmaz? Amerikanın prezidentinə ayaqqabı da tullanmaq olar. Onu kim deyir? Və tullandı da. Təbii ki, tullandı da. Yəni, bilirsiniz, bizim çox təəssüf. Azərbaycan mediasını o vəziyyətə gətirib salıblar ki, deyirlər ki, Anar Həsənov niyə xarici işlər nazirinə sual verir? Anar Həsənov xarici işlər, Rusiyanın xarici işlər nazirini ifşa eləyib. Və Qarabağla bağlı. Xarici siyasətini açıb töküb ortalığa, o sandığın içini açıb töküb ortalığa və dünyada belə bir Varaşilov sayağı, belə bir Molotov sayağı, belə bir, nə bilim, Ribbentrop sayağı özünü bir uzə verən Lavrovun əslində çürük bir qoz olduğunu ortaya qoyub. Kim deyir ki, jurnalist sual verməməlidir? İndi burada hörmətli Müşfiq müəllim də deyir. O sual vermək olarmı, olmazmı? Canım, siz jurnalistdən nə istəyirsiniz? Lider televiziyasının, o ayrı bir məsələdir, mən ona gələcəm. Anar Həsənov lider televiziyasında işləyir. Lider televiziyasında heç bir sual əbəs yerə verilmir. Və mən iddia edirəm ki, Anar Həsənov sualı öz başından verməyib. Adam məsuliyyətli adamdır. Adam bu mətbuat şurasını deyək ki, o reşit siyasında olan adamlardan biri deyir ki, geçsin ağlına gələn sualı versin. Və yaxud da idarə olunmaz deyil ki... Anar Həsənova mən iddia edirəm. Rusiyanın Xarici İşlər Nazirliyində akreditasiya olmuş, Anar Həsənov tipli, Anar Həsənov məsuliyyətində olan adam sualı öz başından verə bilməz. Lider televiziyasında siz mənə bircə nümunə göstərə bilməzsiniz ki, belə bir hadisə olub, belə bir hadisə nə zaman olsa, o zaman mən deyərdim ki, hə, işə bu lider də olur. Xuralda olsaydı, hamı deyərdi, burada olur. Çünki burada
Herkes azaddır. Herkes ne istediğini sual görebilir. Anar Həsənova sual verilib. Evet bey, özür istedim. Belki de bu yeni bu adetin sındırılmasıdır. Çünkü biz Səfərovun da müstəntiq kimi belə etiraz etməyini biz ilk defa gördük. Səfərov başka hadisidir. Yani uyğunluğa göre deyirəm. Ola bilsin ki Anar da burada nəsə həmin sindromu sındırıb. Ona inanmıram. Niye sen? Eğer sindromu sındırsaydı, baxın Səfərov müstəntiq otağında otura otura Facebook'dan yazırdı ki, mənə yaxın çörəyi haram olsun. Anlatabildim mi? Anar Həsənov o sualı versə, əgər o sindromu sındırmaz ki, Anar çıxardı media, gələrdi Qaynar Qazana, gələrdi Kanal 13'ə, deyirdi, kardeş, mənim səsimi çatdır, neyə mən stereotipləri dağıtmışam? Stereotip dağılmayayım. Yox, Anar lider televiziyasının çərçivəsində hərəkət edir. Anar ona deyilən, məsləhətləşilən sualı verir və çox uğurlu sual verir. O sualı Anara kim veribsə, kim məsləhət eləyibsə ən azından? Çox uğurlu sualdır kişi. Rusiyanın son 20-25 illik, 30 illik siyasətini açıb dökür. Ha, qalan o ki qaldı o reaksiyalara, Polat Bülbüloğlu girdi dövrəyə, ondan sonra bizim Mətbuat Şurasının yetkilileri hərə bir söz dedi. Bizim çox hörmətli peşəkar media işçiləri də hətta anarı qınadılar ki, bu sualı vermək olar mı? Olar. Jurnalistin verə bilməyəcəyi sual yoxdur. Jurnalisti qınayan tək bir mühit var, tək bir İctimai qınaq məsələsi var. Ha bir də Anar əgər lider televiziyasının müəyyən çərçivələrinə, müəyyən qaydalarından əleyhinə hərəkət edibsə, o daxili qaydada Anarı tənbih eləmək olar. Yoxsa kişi daxili xarici işlər nazirinə o boyda sual verən adamı ən azından ölkədə, ən azından 30 dənə əməkdar jurnalist adı vermək lazımdır. 40 dənə əməkdar incəsənət xadimi və 10 dənə mətbuat şurası vermək lazımdır. Bu adam Azərbaycan mediasının son illərdə ən böyük başarısına imza atıb. Əslində belə nümunələr dəstək eləmək lazımdır. Nəyə gərəkdir? Bu nə deməkdir? Bunun bir yerdən tərcüməsi var. Bunun tərcüməsi odur ki, Azərbaycanın media siyasətini, biz burada dəfələrlə o söhbətləri eləmişik, media siyasətini idarə edən adamlar, məmurlar, bu ölkənin mediasını gətirib o günə salıblar ki, ANS-in müxbiri Fətullah Gülənlər 3 dəqiqə müsahibə aldı deyə 25 illik ANS-i bağlayırlar. ANS-ə münasibətimizin necə olub olmaması tamam ayrı bir məsələdir. Baxın, burada söhbət lider televiziyasından gedir. Azad mətbuatda heç bir dəxli yoxdur bu televiziyanın və söz uzatlığını qovmaqdan başqa da heç bir şey eləmir. Amma söhbət bir olaydan gedir, hadisədən gedirsə və bu söz azadlığı və ifadə azadlığı kontekstində biz buna baxırıqsa, siz Rusya dediği deyə Anar işdən çıxardın, lideri bağlayın. Nə bilim, Fətullah Gülən Erdoğanın fikir babası, Erdoğanın siyasi ahsaqqalı, Erdoğanın nə bilim, mürşidi, müridi, nə deyir, siz deyin. 2-3 dəqiqəli müsahibə ediyor, 25 illik televiziyanı Türkiyənin bir sözündən bağlayırsınızsa, o zaman Azərbaycan mediası nə lazımdır ki? Nəyə lazımdır? Sizi də hər hansı bir kəs bağlaya bilər, bizi də bağlaya bilər. Zaten bağladılar, zaten qələmlərimizi qırdılar. Yaxşı, siz bu medianın, Azərbaycan mediasının hansı garantiyası, hansı təhlükəsizliyi var? Ha, neyir o, nə olmalıydı? ANS televiziyası kiminsə sifarişinə görə yox, orada ciddi qanun pozuntusuna yol verdiyinə görə, belə deyək ki, məhkəmədə barəsində hökm çıxarıldı. Orada kimisə sifarişinə söhbət getmir. Terrora dəstək, terrorun təbliğ olunması. Amma həmən üzr istəyirəm. ANS telekanalının terrora dəstək verdiyi... Üzr istəyirəm, fikrizi tutdum. Tamam, deyini də cavab edəcək. Hansısa maddələrlə bağlanmağı mən çox yaxşı bilirəm. Bu ölkədə adamı gəlib sizi buradan götürərlər, üstünüzə 200 dənə maddə qoyarlar. 50 ilə sizi qutarmaq olmaz. Mən bu şeylərin hamısını bilirəm. Demək istədiyim nədir? Demək istədiyim odur ki, ölkənin mediası tamamilə sındırılıb və sıradan çıxarılıb, hətta, işə baxın ha, hətta lider televiziyasının əməkdaşı belə, bunu istəyirsiniz Anarın özü versin sualı, istəyirsiniz kim verir versin, burada heç nə dəyişmir. Lider televiziyasının əməkdaşı belə, müəyyən çərçivələrdə belə verdiyi sualın hesabı jurnalistdən sorulur, olmaz mı? Jurnalistdən hesab sorulmaz. Dövlətlərin arasında məsələ varsa, problem varsa, onlar özü həll eləməlidir. Siz jurnalistdən nə istəyirsiniz? Mətbuat Şurası. Anar Həsənovu çağırdı mı? Anar Həsənovu dinlədi mi? Müşfiq bəy deyir ki, biz haqlı deyir. Biz reaksiya verə bilmirik, çünki nə lider televiziyasından açıqlama yox, nə Anardan. Orada qatılırıq. Amma Mətbuat Şurası mövqeyin qoydu ortaya. Əflatun müəllim açıqlama verir. Anarı dinlədi mi?
anarı dinlenmelidir, lider televiziyası dinlenmelidir, qurum öz üstünə götür, öz əlindən gələni ən azından eləməlidir. Çünki bu adamlar nəyə çatır ora? Ki mən burada onu heç önəmli hesab eləmirəm də. Bilirsiniz niyə? Çünki biz bilirik hakimiyyət dəhlizlərində və hakimiyyət deyək ki, kuluarlarında və ya hakimiyyət qurumlarında suallar necə verilir, nə qədər süzgəçdən keçirilir. Burada bir dənə sadə bir hadisə var. Rusiyanın Xarici İşlər Naziri pis vəziyyətə düşdüyünə görə kimsə cəzalandırılmalıdır, o günah keçisi alardı. Təşəkkür edirəm. INS-də də kimsə cəzalandırılmalı idi Fətullah Gülənə görə. Erdoğan çox qəzəblənmişdi, çox gürulduyurdu. Ona görə də INS oldu. Vəssalam. Digər maddələr var, müşübhəyin dediyi maddələr. O maddələr, həmin o balaca-balaca məmurlar verir, Azərbaycanın dövlət o mətbu siyasətini İdarə edən, adını çəkmirəm, sizə də biraz əziyyət olar sonra. Həmin adamların beyinlərində saxladıqları və uydurduqları maddələrdir. Bu dünyada, aynısı ilə bizim davamız və bizim münasibətimiz məlumdur hamıya. Bu dünyada orta məktəbin birinci sinifinə gedən uşaq da inanmaz aynısı terrorçuluğu təbliğ edir. Kim aldadırsınız siz? Aynısı terrorçuluğu təbliğ edir. Aynısı necə terrorçuluğu təbliğ edir? Aynısının ilin mükafatı... Hər il bu ailəyə verir. Artıq 10 ildir. Bu dövləti idarə edən ailəyə verir. Hətta bir dəfə İlham Əliyevin özü dedi ki, ayıbdır, Mübariz İbrahimov verir, ilin adamı odur. Hətta İlham Əliyevin özü buna etiraz edir. Təşəkkür edirəm, Əvəz bəy. Düşünməyəm, siz Əvəz bəyin dediklərinə təbii ki, münasibət bildirmək istəyirsiniz və mən onun fonunda bir əlavə sual da istəyirəm, ünvanlayam ki, nə baş verir? Qarabağla bağlı Azərbaycanı təmsil edən bir jurnalist Rusiyanın Xarici İşlər Nazirliyinə sual verə bilməzmi? Sual verə bilər, heç kəs də onu inkar eləmir və qadağan eləmir. Sadəcə, mən çıxışımın əvvəlində gətirdim o məsələ. Birinci, bəzi detalları aydınlıq gətirək, sonra keçir. Buyurun. Çox vacib məsələlərdir. Bilirsiniz, Əvəz bəy danışanda, mən istəmirəm ona münasibət bildirim, amma dinləyicilərdə də, tamaşaçılarda da yanlış rəy yaramasın. Əvvəla Azərbaycan Rusiyanın forpostu deyil, Əvəz bəy işlətdir. O ifadə kimi aiddir, bilirik. O ifadə Rusiyanın rəsmi dairələrinin dilindən rəsmi şəkildə işlənmiş ifadədir, Ermənistan haqqında işlənmə, Azərbaycan haqqında işlənməyib. Və Azərbaycan regionun, eləcə də post-sovet məkanının ən güclü dövlətlərinin biridir. Özünün müstəqilliyini həqiqətən həm sözdə, həm də belə deyək ki, maddi cəhətindən təmin eləmiş yeganə ölkələrdən biridir. Yəni, bu faktları nəzərə almaq lazımdır, tamaşaçının çatışmaya. Azərbaycan nə forpost, nə də ki, kimsə nə lalçı deyil. Bu da bizim, belə deyək ki, pafosundan işlətdiyimiz ifadə deyil. Bu, dünyanın iri monitor təşkilatları var, dünyada gedən prosesləri ölçən təşkilatları var. İqtisadiyyatı, sənayeni, hərbini, demokratik vəziyyəti ölçən böyük etalonlar var və böyük institutlar var ki, onların Azərbaycandakı inkişafı etiraf ediblər, təsdiqləyiblər. Yəni, biz bunların üzərindən keçək. Ona görə də ifadələrimizdə, belə deyək ki, adamlarda çaşqınlıq yaratmıyor. Məsələnin bir tərəfi. Media azallığı məsələsinə gələndə, media azallığı biz 10 illərdir deyirik və 10 illərdir buna qarşı çıxanlar da ola fikrinin son illər təsdiqləndi ki, dünyanın ən azad mediası və ifadə azallığı həqiqdən Azərbaycandadır. Bircə elementi mən sizə deyirəm, Trumpın Amerikada prezident seçilməsi, onun seçki qabağı, təşviqat, təbliğat kampaniyası, media münasibəti Amerika və ümumiyyətdə qərb demokratiyası haqqında fikirləri İndiyə qədər Azərbaycanda olan və bəzi şəxslərin səsləndirdiyi ki, qərdə demokratik media belə, Amerikada belə, bütün hamısını alt-üst elədi. Bunun ikinci bir variantı yoxdur, göz qabağında olmuş bir məsələdir. Yəni, CNN kimi dünyada transmilli bir şirkəti, sən adı o cür təhqiramiz formada, mətbuat konferansına bıraxmamaq, haqqında istənilən ifadəni demək, söymək və bunun qarşılığında hər hansı bir müqamət görməmək, bu qərbdə olan demokratiya haqqında və media azalığı haqqında ifadələri göstərir. Biz uzun illər bir illüziya içində olmuşuq, açıqıq. Bəzi şəxslər, o cümlədən də bizim dostumuz Əvəz bəyin apardığı təbliğatın nəticəsində qəribə bir illüziya yaranıb. Biz real media azallığı haqqında yox, bizim illüziyalarımızda olan azallıq haqqında danışmışıq və onu da qərbdən belə deyək ki, bir örnək kimi götürmüşük və Trump məsələsi bütün bu illüziyanı darmadağın elədi, reallığı ortalığa qoydu. Terrorizm məsələsini gələndə, əziz dostum, bunu mən demirəm, bu ABŞ-da, bilirsiniz ki, mərhələ-mərhələ vaxtı keçmiş arxiv materialları açılır. Mərkəzi Kəşfiyyat İdarəsinin açdığı sənədlər əsasında Global Resource Təşkilatı bir araşdırma aparır. Və mən sizə bir statistikanı deyirəm. Məlum olur ki, 84-cü ildən
84-cü ildən o materiallar həmin dövrdə 2005-ci ilə qədər əhatə edən dövrdə Amerika Birləşmiş Ştatlarında törədilmiş terror hadisələrinin 98% barədə məlumat verilməyib. Təsəvvür edin, 98% haqqında məlumatlar gizlədilib. Gizlədilib nə formada? Yəni təbii ki olub, bunun media çıxışına və cəmiyyətə çatdırılmasının qarşısı alınıb. Bu bir fakt. Bunu nə Müşfiq Ələsgərli, nə Əflatun Namaşun, nə başqası demir. Bunu ABŞ kəşfiyyatının özünün açıqladığı arxiv materiallardır. Bu Global Research kimi bir təşkilatın ortalığa qoyduğu faktlardan ibarətdir. Terrora yanaşma dünyada bu cürdür. Terrora və terrorçiyə istənilən halda tribuna vermək olmaz. Onun fikirlərinin çatdırılmasına şərait yaratmaq olmaz. Və burada məsələ həm qanun çərçivəsində, KİF haqqında qanunda, həm jurnalistlərin etik kodeksində var, həm də bu bizim bir mənəvi məsələmizdir. Bizim üçün canımız, qanımız, qardaşımız, ondan başqa güvənəcəyimiz bir yeri olmayan Türkiyə dövlətində terror etmiş bir şəxsə tribuna verilməsi nə deməkdir, mən bilmirəm. Yəni buna siz hansı formada haqq qazandırırsınız, bunu çatdırmaq, mən bilmirəm. Yəni burada kimin Səvəz bəy, biz sifarişini mi gözləməliyik ki, bu məsələnin qarşısını almaq üçün? Biz özümüz Türk milləti və o prosesin qarşısına biz özümüz reaksiya verməliyik. Türkiyədə törədilən terror aksiyasına, terror hadisələrinə, 15 iyul hadisələrinə ilk reaksiya verən Azərbaycan dövlət başçısı olub və dəstək verib. 24 saat sonra olub. Dərhal reaksiya verilir, müxtəlif instansiyalarda və nəhayət dövlət başçısı səviyyəsində. Bu təsadüfi bir məsələ deyil. Türkiyə dövləti bizim öz dövlətimizdir. Məşhur şuarı mən bir daha təkrarlamaq istəmirəm. Yəni biz bir millətin iki dövlətidir. Amma bu cür məsələlərdə Rusiyada üzr istəmə məsələsini gündəmə gətirəndə demirdiniz. Gətirirəm bir bəzi məsələ. Yox, bu məsələ zaman-zaman tartışılıb. İndi bizim burada o qədər vaxtımız yoxdur ki, bütün şəxslərin açıqladığı fikirləri. Amma mən sizə Amerikadan misal gətirdim o məsələləri. İndi mən deyəcəm. Və xırda bir detal da var. Mən sizə o Global Resource-un məsələsini misal gətirdim. Deməli, 98% faktlar gizlədilib, açıqlanmayıb cəmiyyətə. Yerdə qalan 2% faktlar açıqlanıb. Və məsələ oradadır ki, həmin 2%-də də ancaq müsəlman mənşəli şəxslər tərəfindən törədilmiş terror aksiyaları üzə çıxalım. Və həmin Global Resource təşkilatı sübut edir ki, açıqlanmış, əslində ABŞ-da törədilmiş terror aktlarının 90% xristiyan mənşəli və digər millətlərin dinləri daşıyıcılar tərəfindən törədilir. Yerdə qalan. Bizim gündə o aiddir ki, qardaş, sizin nümunə gətirdiyiniz Qərbdə, Avropada olan məsələlər, media standartları bir cürdür. Bizim təbliğ olunan və danışılan media standartlar başqa şeydir. Və son məsələ göstərdi ki, mən məsələni ona gətirmək istəyirəm. Dünyanın istənilən ölkələrində deməli, televiziyalar, radiolar, jurnalistika, mən bu sosial şəbəkələri qoruq, televiziyalarında, radiolarında bütün jurnalistlərin daşıdığı mənim bir standartlar var. Bizim KİF haqqında qanunda və eyni zamanda jurnalistlərin peşə davranış qaydalarının 4-cü prinsipində yazılmış, orada redaksiya tapşırıqları məsələsi var. Deməli, jurnalist redaksiya tapşırıqlarına əməl etməlidir o şərtlə ki, bu jurnalistika prinsiplərinə zidd olmasın. Razılaşdırılmış suallar olmalıdır. Akreditasiya düşülmüş yerlərdə təşkilatların, dövlətin, millətin, eyni zamanda təmsil etdiyin təşkilatların maraqları nəzərə alınmalıdır. Sadəcə biz bu günləri bir daha vurğulayım ki, əlimiz qolumuz bağlıdır. Məsələ barədə geniş danışa bilmirik. Ona görə ki, biz ANAR-ın özündən və digər bayaq sadaladığım qurumlardan açıqlamalar verməsi lazımdır ki, burada. Bilirsiniz, bu cür məsələlərin üzərində ehtimalla danışmaq olmaz. Təşəkkür edirəm. Bir şey ortada var, biz ondan danışmaq. Əvəz bəy, Müşfiq müəllimin də dediyi kimi, niyə ANAR Həsənov özünü müdafiə etmir? Bayaq dedim axı, onu Müşfiq müəllim deməmişdim, mən demişdim ANAR niyə özünü müdafiə etmir? ANAR özünü ona görə müdafiə etmir ki, ANAR bir razılaşdırılmış sualı verib. ANAR özünü necə müdafiə etsin? O zaman Lidiyev şey olunmalıdır. O zaman ANAR'a deyilər. Amma razılaşdırılmış sualı verib ancaq ANAR zərbə alıb. Ona görə ən azı zərbə... Hakimiyyətdə yekə-yekə qəzetləri və televiziyaları bağlayırlar və adamlardan qıx çıxmır. Hanım İlşahin? Neçə aydır bağlanıb? Həmin o gümbur-gümbur gürüldüyən və Azərbaycana dərs keçən Mişahin hanım? Üzr istəyirəm, həm yerdə, həm beynəlxalq təşkilatlardan ona təklif olundu ki, müdafiə olmaq istəyirsən, dəstək edirəm və imtina elədiniz. Məhz o məqamdır. Niyə həmin Mişahin, həmin gürüldüyən Mişahin çıxıb danışmır ki, 25 illik ANS-də Azərbaycan dövlətçiliyinlə bərabər vuruşan, sinə gələn, nə bilim, ANS-in tarixi, tarixin ANS-i başımıza oyun açırdılar, düzdürmü, verilişlərindən? Millətə dərs keçirdilər. Həmin dərs keçən oğullar hanı, niyə çıxmırlar? O sindromdur. Biz niyə deyirik ki, söz azadlığı pozulur? Söz azadlığını pozmamışdan əvvəl sözün azadlığını daşıyan adamları alırlar,
satın alırlar. Sonra da bırakırlar. Adam da danışmır. Onda belə demir Arşun Bey de lider mətbuata dəxil yoxdur. Haqlı olsaydı haqqını müdafiə eləməyə çalışardı. Haqlı olsaydı haqqını müdafiə eləməyə çalışardı. Söhbət haqsızdan getmir. Söhbət Azərbaycanda müstəqil media və söz azadlığı o həddə sıxışdırılır ki, artıq Mirşahinə məsələ deyəndə ki, uşaq da bugün gedər domen verər 10 manata, sayt açar. Düzdür mü? Niyə Mirşahin açmır? Niyə Vahid Mustafayev açmır? Niyə bunlar hər şeylə belə razılaşdılar? Çünki bu adamların sözü satdıqları məbləğlər var. Deyirlər ki, Mirşahinin profilaktoriyası, Mirşahinin torpaqları, bu Mirşahinin binasıdır. Həmin binalar, həmin profilaktoriyalar, həmin torpaqlardır, qoymur Mirşahin danışmağa. Ya danışıb meydana gəlməlidir, ya onların hamısından imtina etməlidir. Söz o hala gəlir. Lider televiziyasının bu hadisəsi, müstəqil media hadisəsi deyil. Mən ilk baxışdan onu dedim. Amma bunlardan əlavə, Müşrik mənim dediyi bəzi məsələlərə buyurun. Açıqlama vermək istəyirəm. Mən forpost demədim. Amma Azərbaycan forpost deyil. Allah göstərməsin ki, biz forpost olaq. Yəni, mən məsələ o tip adamam ki, bu şeyi görür, mənim ürəyim partlayar. Biz Ermənistan ola bilmərik. Amma mən deyirəm ki, nə olursa olsun, kim olursa olsun, hansı dövlət olursa olsun, onun bir sözünə 25 illik televiziya bağlanmaz. Kim olursa olsun, hansı dövlətin xarici işlər naziri olursa olsun, o pis vəziyyətə düşüb deyə Anar Həsənov, hər hansı bir jurnalist işdən çıxmaz, çıxarıla bilməz. Baxın, o vaxtı İsrail ilə Azərbaycan arasında bir problem olmuşdu. Mən Hitlerin kitabına tərcüm eləyəndə, mənim başıma o iş gələndə, məhkəmələr gələndə, o zaman mən araşdırdım, o zaman biz onu verdik. İsrail ilə ANS-in arasında problem olub. ANS İsraildən reportajlar vermişdi. İsrailin səfiri jurnalistlərin gözünün qabağında Heydər Əliyevə deyir ki, cənab prezident, ANS-də müəyyən yanlış Azərbaycan və İsrail arasında münasibətlərə xələl gətirən materiallar gedir. Xahiş edirik bunun konkret cəzasını verir. Eyni qaydada Vahid Mustafayevdən şikayət edir. Heydər Əliyev bütün mətbuatın gözünün qabağında səfərə çox sərt cavab vermişdi. ANS hamıra gördü ki, daha fərqli, daha yaxşı, daha üstün şəkildə fəaliyyətini davam edəkdir. Demək istədiyim nədir? Hər hansı bir dövlətin xoşuna gəlirik və ya gəlmirik deyə siyasət yürütmək və media baxmaq olmaz. O ki, qaldı Azərbaycanın Müşrik bəyin sadaladığı o müəyyən, o monitoring təşkilatlarda, pullu təşkilatlarda o birinci, ikinci yerə, üçüncü yerə, beşinci yerə çıxmağı, kaş ki, real olsun. Bu, mənə gürür duyaram bundan, amma mən Azərbaycanın söz azadlığı indeksində də, mətbuat azadlığı indeksində də, siyasi məhbuslara görə də, insan hüquqlarının müasir indiki durumuna görə də, medianın vəziyyətinə görə də, dünyanın tanınmış bütün siyahlarının sonuncu, siyahlarında, təşkilatlarının siyasında sonuncu yerdə olduğunu bilir yaxın biz. Bu ölkədə 200-ə qədər bu ölkədə siyasi məhbus var. Bu ölkədə bir dənə azad mətbuat yoxdur ki. Bu ölkədə azad mətbuatın nümunəsi olaraq bir qəzet yoxdur, bir televiziya yoxdur. İnternet televiziyalardır, müəyyən qurumlardır, o da hamımız partizan ömür yaşayırıq. Elə bil ki, biz o cəngəlliklərdə, o Adriatik dənizinin sahillərində elə bil çinqaçıq oyunu oynayırıq. Biz bu hökumət bu duruma salıb. Hansı söz azadlığından danışırlar bunlar? Əvəz bəy, Müşəyyən, sizin bu... Orada bir replika deyim. Mən sizə bayaq təsadüfə yerə demədim ki, uzun müddət Azərbaycan media cəmiyyətində, qərb mediası haqqında bir illüziya olub. Əvəz bəy, maraqlı bir məqama toxundu, mən demək istəyirəm. Deyir ki, Azərbaycan media azadlığı üzrə hazırlamış hesabatlarda axırıncı yer tutur. Bütün hesabatlar. Mən çox... İncə bir araşdırma işi aparmışam, Əvəz bəy, sizə də təqdim edə bilərəm və bir daha da deyirəm, buradan çıxıb gedib baxa bilərsiniz. O siyahları siz nəzərdə tutursunuz Freedom House-un hazırladığı hesabatı, o nəzərdə tutursunuz Human Rights Watch-un hazırladığı. Mən maraqlı bir araşdırma aparmışdım və dərc eləmişəm, üzərində də dururam. Freedom House-ı dünyada baş verən hadisələri bu qədər həssaslıqla izləyirsə, Azərbaycanda medianın vəziyyətini bu qədər yaxından bilirsə, nəcəb Trump'ın o qədər media üzərinə yeriməsinə bir reaksiya vermədi.
Axı, biz o standartlarla yanaşdıq. 2016-cı ildə ABŞ dünyanın o Freedom House-un qara siyasətinə düşmədi. Gəlin belə eləyək. Medianın durumuna gəlin. Bu fikrini tamamlasan, Niyə orada? Fikrini tamamlasan, sizə cavab verin. Bu məsələdən sonra siz bir də durub onların hazırladığı siyahıları siz etibarı hesab eləyib Azərbaycana qarşı münasibətə bu cür yanaşsın. Mənim artıq sözüm yoxdur. Buyurun, buyurun cavab. Mən bilirəm sizin sözünüz yoxdur. O nə söz ola bilər ki? Amma Trump məsələsinə gəlincə baxın Müşfiq bəy. Sizə də Mətbuat Şurasının səlahiyyətlərinə də, bu hakimiyyətin o ən bərk gedən politoloqlarına da mənim bir tövsiyəm var. Bu Azərbaycanı Fransa ilə, Almanya ilə, Amerika ilə belə şeylərlə müqayisə eləməyə tərgidir. Yəni siz bu şeylərdən ümumiyyətlə çəkilin. Niyə? Mən konkret Freedom House-a misal gətirdim. Freedom House Amerika'da yerləşir və gözünün qabağında baş verən hadisələrə bir dənə reaksiya verir. Demokratiya anlayışına münasibət müəyyən eləməyiz. Bilirsiniz, Trump CNN-ə belə dedi. Qardaş, CNN də Trump'a belə dedi. Siz bu ölkədə prezidentə belə deyən göstərirsiniz. Bəs Freedom House nə dedi? Hamısı. Baxın, bütün cavablar verilir. Bütün Əvəz bəy, mən elə misal gətirmişəm, orada variantı yox, deyə qaça bilməsiniz. Orada siz gedin, baxın onların səhifələrinə. Mən sizə deyirəm ki, siz bizi demokratiyanın beşiği olan ölkələrlə, Amerikadır, Almanyadır, Fransadır, belə ölkələrlə müqayisə eləməyə tərgidin. Niyə tərgidin? Demokratiya ya olur, ya olmur. Trump CNN-ə deyilsə, CNN-in də Trump'a dediyi cavablar var. Əgər CNN bütün seçki boyu Trump'ın əleyhinə fəaliyyət göstəribsə, baxın, Trump hara getdi birinci? CIA-ya getdi, düzdürmü? Getdi, niyə? Çünki CIA ilə bunun arasında problem olduğunu deyirdilər. Və getdi, dedi ki, mətbuat adamları ən pis adamlardır, onlara fikir verməyin, mən sizin arxanızdayım. Dediyim nədir? Demokratik ölkələrdə cavab haqları var, bir dinamika var, bir vuruş var. Trump'a deyirlərsə, Trump da deyir. Trump'a CNN bunu deyib, Trump da CNN, amma CNN'i Trump bağlamadı ki. Onların istilərini həbs elədi mi? BBC-ni bağlamadı ki, bağlaya bilər, ola bilər, qardaş. Türkiyədə də yüzlərlə məhbus var. Mən nəyə deyirəm? Əgər insan öz hüquqlarını müdafiə edəcək istinadgahlar tapırsa ölkədə, məhkəmə varsa, azad məhkəmə, qalan hər bir problem ola bilər. Siz Amerika ilə, Almanya ilə müqayisə edirsiniz, bu adamların Almanyanın təhkə illik ixracatı 2 trilyon dollardır. Maaş verə bilmirsiniz ki. Maaş verə bilmirlər. Əvvəz özürsən, biz mövzudan gecikmirik. Baxın, demokratiya, söz azadlığı mövzusu. Azadlıq qəzeti ölkədə varsa, Xural varsa, tutaq ki, Əvvəz Zeynallı varsa, Qənimət Sahid varsa və s. və ilaxır. Qardaş, biz sözümüzü deyirik, o sözümüzə müqabildə cavab alırıq. Bu, ictimai rəydir. Siz bizi zorla bağlayırsınız qəzetləri. Tutdurursunuz, özünüzdə Trump'la müqayisə gətirirsiniz. Trump CNN-ə deyil sözünü. CNN-də yayınını göstərir zaten. Təşəkkür edirəm. Müşim əlim, Azərbaycan media azarlığı mövzusunda son 5 ildə ya son 10 ildə nə qədər jurnalist Azərbaycanın hakimiyyətini tənqid edən materiallar qoyub ortaya və yaxud da Azərbaycan mətbuatında son 10 ildə Azərbaycan hakimiyyətini tənqid edən neçə də məqalə, material əldə edə bilərik? Allah, onları saymaq üçün mən bilmirəm. Mövzuda olan rəqəmlər çatmaz, amma ümumi şəkildə mən sizə deyirəm ki, təqribi bir təsnifat var, hazırlanan təsnifat ki, Azərbaycanda mövcud olan media quruluşlarının təqribən bu hazırlanmış siyahıdır, təqribən 35% iqtidar yönlü, bir 15% müxalif yönlü, digər 50% müstəqil mediyadan ibarətdir. Yəni, bu balansı nəzər... Yəni, hakimiyyətin, siyasətin tənqid edilən kifayət qədər belə... Əlbəttə, mövcuddur. Təşəkkür edirəm. Siz necə düşünürsünüz? Siz Azərbaycan mətbuatında azad olmadığını iddia edirsiniz və eyni zamanda qaynar qazan kimi bir verilişin aparıcısınız. O da olmasa. Dayan doldurun bir kamerayla, harada tapdı bir adamı tutub, bir saat, saat yarım onu danışdırıb, hıqqana onu YouTube-a yükləmək də mi olmasın? Onu da deyirsiniz olmasa. Siz onu deyirsiniz olmasa. Sizin söz azarlığının çətin olduğu ölkələr haqqında təsəvvürü üçün sizdir. Mən çox yaxşı təsəvvürüm var. Yaxşı təsəvvürüm var, amma mən cavabdan dediyi suala cavab vermək istəyirəm. Buyurun. Demirəm ki, bu ölkədə tənqidi yazılar yazılmır. Mən elə demirəm. Demirəm, bu ölkədə tənqidi səslər yoxdur. Onu da demirəm. Mən deyirəm ki, bu ölkədəki mətbu siyasət ölkənin aparıcı mətbu siyasətini müəyyən edən adamlar bu ölkədə sözü olan, özü olan, qələmi olan jurnalistləri satın almaqla məşğuldurlar. 150
Evi 125 ev verirler. Ev aldınız mı oradan? Allah xeyir versin. Size de verirler mi? Azərbaycan yegan ölkədir ki, burada Çivin inkişafı üçün dövlət konsepsiyası. Uşaqlarına, Rəşad Məclis ne demiş? Demiş ki, oğlumun evi yoxdur. İndi onun bir oğlunu ev verirler inşallah. 256'lıqda da arzu edirəm, ötərəm prezident. Birinde onun o bir oğluna versin. Bu işlərlə məşğuldur. Sən jurnalistə ev verərsənsə, o jurnalistin özü belə yazmaz. Deyəcək ki, eşi, Azərbaycan deyəcək. Əgər utanmırsan, sən o boyda ev verdik, filan filan. Əvəz bəy, təşəkkür edirəm. Vaxtımız sona satır və mən son sualından xahiş edirəm, qısa hər şey cavab verin. Anar Həsənov, mövqeyin dəyişsə və özünü müdafiə pozisiyasına keçsə, siz ona dəstək edəcəksiniz, təbii ki. Valla, Anar Həsənov, mən heç mövqeyini bilməyimin mənim üçün önəmi yoxdur. Niyə önəmi yoxdur? Va, baxın, biz həmişə bunu deyirik. Biz həbs olunduq, deyil mi? Bizi vicdan məhbusu elan elədilər, bizi bütün dünya müdafiə elədi, təşkilatlar müdafiə elədilər, amma bizim bu şuradakı dostlarımız əleyhimizə danoslar yazıldı. Onlar niyə bizi müdafiə elədilər? Mətbuat şurası sizi müdafiə eləmədi? Təbii ki, danos yazdı, təbii ki, müdafiə eləmədi. Onlar bizi niyə müdafiə eləmədilər? Danos elədilər. Ona görə onlar bizi müdafiə elədilər ki, onlar baxırlar hadisəyə və Əvəz Zeynalın orada fikri önəmli deyil. Əvəz Zeynalı sözə görə mi tutur? Prosesə qiymət verirlər. Ha, Anar Həsənovun, biz prosesinə baxırıq. Prosesdə sual normal mı verilib? Bəli. Sual Lavrovun qara qaşına, qara gözünə bir şey eləməyib ki? Eləməyib. Və Anarı işdən çıxardıblar mı? Çıxardıblar. Vəssalam, Anar özünü müdafiə etsin, etməsin. Mən olayı söz azadlığına yönəlmiş böyük bir təhdid kimi hesab edirəm. Təşəkkür edirəm. Yəkin sözü, siz yəkin sözünüzü xahiş edirəm. Birinci oradan başlayaq ki, dostumuz əvəz fantaziyası geniş olan bir adamdır. Yəni o qədər tezislər deyir ki, bunun hər tezisə görə biz bir veriş. Yəni əvəz bəy yeni ittihamlar eləməyin ki, çünki o da cavab vermə məcburiyyətinə qalmasın. Yox, məcburiyyətinə qalmasın. Sadəcə ümum şəkildə onu demək istəyirəm ki, onun Azərbaycan mediası haqqında səsləndiyi fikirlər ancaq ən yaxşı bədii fantaziya nümunəsi kimi deyə bilər. Yəni reallıqlardan həqiqətən uzaqdır. Orada konkret Mətbuat Şurasının ünvanına dediyi üçün deyim ki, Mətbuat Şurası onun haqqında danos yazmıyor. Mətbuat Şurası Əvəz bəy həbs olunmamışdan bir neçə ay öncə Əvəz bəy rəhbəri ilə deyil, qəzetlərdən, Xural qəzetlərdən gəlmiş şikayətləri müzakirə eləyib. 6 icra başçısına gələn yazılır. İcra başçısı deyil olan, heç bir arasında icra başçısı. 6-sı da icra başçısının mavidir. Kimdir bu ki? Qədər faktik dəyişmədə yoxda. Olmaz ya. Yani, icra hakimiyyəti nədir? Başçı olsun mavidir. Axı bu adam sabah olsun. Sənin haqqında onun şikayətləri çıxardar efirə və göstərir ki, bunlar icra başçısı deyil. Tərtər icra başçısının mavidir. Arkadaşlar, şikayətlər komissiyasında mən olmuşam, sən məsələ baxmışsın. Burada icra başçısı yox. O vaxtdan qəbir qazan sizsiz. Allah göstərməsin. Siz həmin vaxtı tövsiyələrə qulaq assaydınız. Mətbuat Şurası məhkəməyə qədər olan məsələləri tənzimləyən, baxan bir orqandır. Biz dəfələrlə demişik, Mətbuat Şurasının siz çıxardığı rəyləri nəzərə alsaydınız, sizə verilən tövsiyələr nəzərə alsaydınız. Mətbuat Şurasının bir xəbərdarlığını biz məhkəmədə ala bilməliyik. Yəni, etik risklərin pozulması, Jurnalistlər Kodeksində əks olunmuş məsələlər var ki, qərar yox, rəyi var. Qərar verir. Rəyi siz məhkəməyə gətirə bilmədiniz. Siz Müşfiq Ələsgərli, mən həbsdə olanda biz məhkəməmizdə gətirə bilmədiniz. Mən məhkəmədə olmuşam. Hakim prosesi yarımçıq qoydu qaçdı bizdə. Hakim Məzahid Sadıqov, Nərman Uğrayov məhkəməsi sözü dinləmədən qaçdı. Olduğu kimi məhkəməyə imkan vermədiniz ki, o prosesi normal aparabilsin. Məhkəməyə də imkan vermədim, hakim qaçdı. Bəli, bəli, orada hətta biz məhkəmədə bircə dəqiqə fikrimi çatdırım, üzr istəyirəm. Yəni orada Mətbuat Şurası həmin vaxtı verilən tövsiyələri nəzərə alsaydılar, necə ki, digər kiv qurumları onu eləyirlər, o tövsiyələr nəzərə alsaydı, heç işlər gedib məhkəmə səviyyəsində çıxmayacaqdı Əvəz bəy. Və onun nə həbs prosesi olmazdı, nə başqa bir məsələ. Mən bu mövzudan çıxış eləyərək digər həmkarlarımıza da müraciət edirəm ki, Mətbuat Şurasının verdiyi tövsiyələri ciddi şəkildə araşdırın, nəzərə alın, tətbiq. Biz elətdirmirik Əvəz bəy. Əvəz bəy, xahiş edirəm, bu üçün yekunlaşdırsan. Mətbuat Şurasının sona çıxartdığı rəy nəzərə alınmır. Vətəndaş özünü müdafiə eləmək üçün məcbur olun məhkəmələrə üz tutur. Artıq orada başqa araşdırmalıdır, bizim ora qarşılacağımız. Son durumdan bağlı, xahiş edirəm. Son durumdan bağlı, son vaxtın hadisələri göstərdi ki, Azərbaycanda çox yüksək səviyyədə deməli, söz azallığı, ifadə azallığı, media azallığı təmin olunub. Azərbaycan dünyada yeganə ölkələrdən ki, burada hakimiyyətin, dövlətin, medianın inkişafı üçün standart proqramı var. Bu 2008-ci ildə proqram şəklində qəbul olunub və Çivin inkişafına dövlət konsepsiyası adlanır.
Başka postsovet ölkələrində və dünyanın bir çox ölkəndə bunlar yoxdur. Həmçinin konsepsiyadan irəli gələn məsələləri yerinə yetirmək üçün bilirsiniz ki, xüsusi donor institutu yaradılıb. Eyni zamanda bizim postsovet ölkələrində, o cümlədən bilirsiniz ki, Belarusiyada, Rusiyada və digər ölkələrdə hələ də mətbuat üzərində tənzimlənmə, dövlət qurumları vasitəsilə Azərbaycan ilk postsovet ölkələrindən ki, burada medianın özünü tənzimlənmə mexanizmlərini tətbiq edib və s. və ilaxır, belə deyək ki, söz ifadə azalığı təmin olunub. Burada xırda əlbəttə ki, problemlərdən heç kəs xalı deyil, dünyanın hər yerində olan məsələlərdir. Sadəcə kimsə hesab edir ki, onunla bağlı problem yaranıb, bu problemin aradan qaldırılması fəaliyyət göstərən özün tənzimləmə qurumları var. Ora aydın şəkildə bir müraciət edə bilər, problemi təhlil edə bilər, təsvirini verə bilər və buna uyğun da hərəkət olar. Yəni, müraciət yoxsa, adam özünü haqlı hesab eləmirsə, çıxış eləmirsə, burada belə deyək ki, Don Kixotluq eləməyin yeri yox. Təşəkkür eləmişim, müəllim. Dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Biz Azərbaycanda özün ifadə və media azadlığını müzakirə elədik. Bunun üçün studiyamızda qonaqları mən bir daha təqdim edirəm. Müşfiq Ələsgərli, Jurnalistlərin Həmkarlar İttifaqının sədri və Mətbuat Şurasının sədri müavini və Əvəz Zeynallı, Xural qəzetinin baş redaktoru. Təşəkkür edirəm.